Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinin əməkdaşları tərəfindən qanunsuz saxlanılan odlu silah sursatının aşkar edilməsi istiqamətində növbəti əməliyyat tədbiri həyata keçirilib. Belə ki, Abşeron rayon sakini əvvəllər dəfələrlə məhkum olunmuş Güləhməd Məcidovun yaşadığı evdə qanunsuz olaraq odlu silah sursat saxlaması barədə polis əməkdaşlarına əməliyyat məlumatı daxil olub. Bölmə əməkdaşları tərəfindən keçirilən təxirə salınmaz tədbir nəticəsində həmin şəxs saxlanılıb. Onun yaşadığı evə baxış keçirilən zaman bir ədəd Kalaşnikov markalı avtomat, bir ədəd patron darağı və 3 ədəd patron aşkar olunaraq götürülüb. Güləhməd Məcidov ifadəsində silah sursatı bir müddət əvvəl tapdığını, amma buna baxmayaraq polis əməkdaşlarına təhvil verməyərək yaşadığı evdə gizlətdiyini bildirib. Dəmir yığan vaxtı yığardısa bir ay bundan əvvəl. Dəmir yığardım, gördüm ki, bir an qarasal afanın içində nəsə var. Gördüm, əlim attım, gördüm ki, avtomatdır. 3 tane gülləsi var içində. Yani götürdüm onu, apardım evə, qoydum elə bu kravatının altına. Yani qaldı orada, sonra polislər haradansa bildilər, bilmədim. Bəs məni apardılar, bölmək ki, bəs belə bir tane şey var. Dedim, sən bilmək, etiraf elədim ki, bəli var məndə. Bəs gətirdim, verdim. Faktla bağlı Qobu polis bölməsində toplanan materiallar araşdırılması üçün Abşeron rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib, saxlanılan şəxsin ətrafında əməliyyat axtarış və istintaq tədbirləri davam etdirilir.